Vətən müharibəsində Gəncə şəhərində yaşayış masivləri ilə yanaşı məktəb və məktəbə qədər tərbiyə müəssisələri də hədəf alındı. Nəticə itibarilə ölkənin ikinci böyük şəhərində bir neçə məktəb və bağça tamamilə dağıdıldı. Tədris müəssisələrində dağıntıların miqdarı o qədər çox oldu ki, müharibədən sonra da bəzi məktəb və bağçaların fəaliyyətini yenidən bərpa etmək mümkün olmadı. Rəsmi statistikaya görə Ermənistanın Gəncə şəhərini ballistik raketlə hədəf alması zamanı 9 məktəb yararsız hala düşüb. Bir məktəbdə tədris tamamilə, digər tədris müəssisələrində isə bir korpusda tədris tamamilə dayanıb. Digər məktəblərdə isə zərurətdən belə deyək, təcili bərpa işləri, təmir bərpa işləri aparılmış və həmin məktəblərdə bu deməli 36 saylı məktəb idi, 15-42 deməli 9-11 saylı məktəblərdə təcili qaydada təmir bərpa işləri aparılaraq deməli əyani tədris bərpa olunmuşdu. Hal-hazırda həmin məktəblərdə də ümumiyyətlə Gəncə şəhərində təhsil distant qaydada olduğu üçün deməli həmin məktəbin şagirdləri də distant qaydada təhsil alırlar. Rəhbərlik və pedagoji heyət ehtiyac yarandığı zaman məktəb binasından rahatlıqla istifadə edə bilir. Təşəkkür edirəm. Bugün 29 nömrəli məktəbin 900-dən artıq şagirdi yaxınlıqda yerləşən 18 nömrəli məktəbə köçürülüb. Daha dəqiq desək, əyani tədris bərpa olunan zaman şagird və müəllimlər digər tədris müəssisəsində dərs keçəcək. Artıq məktəblərin bərpasına da başlanılıb. 4 nömrəli məktəbin təmir istiqamətində bütün işlər hazırdır. Bu binaya paralel yan korpusların sıradan çıxmış sinif otaqları yararlı hala saldı, bizə təhvil verildi. Lakin hazırda işlər davamı olaraq bu yaxın vaxtlarda tədrisin normal halda bura biz işə bərpa olunmamız üçün təmir işlərinə başlanılacaqdır. Gəncə şəhərində məktəblərin təmiri ilə yanaşı bağçaların fəaliyyətinin bərpası istiqamətində də işlərə yaxın vaxtlarda başlanılacaq. Dağıdılan məktəbə qədər tərbiyə müəssisələrinin siyahısı dəqiqləşdirilib, aidiyyatı qurumlar tərəfindən bağçalara yerində baxış keçirilib. Qeyd edək ki, müharibə zamanı ölkənin ikinci böyük şəhərində 9 uşaq bağçasına ziyan dəyib.